Sosial şəbəkələrdə cinayətkarlığı təbliğ edən Kürd Elnur adlı şəxs saxlanılıb. Bundan əvvəl o dostuna məxsus olan BMW markalı avtomobili dərədən aşırmışdı. Bu dəfə isə saxlanılan zaman onun üzərindən silah və narkotik vasitə aşkarlanıb. Baş mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi əməkdaşlarının daxil olmuş məlumat əsasında keçirdikləri əməliyyat axtarış tədbiri nəticəsində üzərində qanunsuz olaraq odlu silah sursat gəzdirən və narkotik vasitələr saxlayan Bakı şəhər sakini əvvəllər məhkum olunmuş Elnur Abbasov saxlanılıb. Onun üzərində şəxsi axtarış aparılan zaman 1 ədəd tapanca, 4 ədəd patron, 1 ədəd daraq və 7 qramdan artıq heroin aşkar edilərək götürülüb. Ətrafında aparılan əlavə əməliyyat tədbirləri zamanı Elnur Abbasovun paytaxtın Suraxanı rayonunda tanış olan bir nəfərin BMW markalı avtomobilini qəsdən dəriyə aşıraraq yarar sala salması da müəyyən edilib. Araşdırma zamanı saxlanılan şəxsin cinayətkarlığı təbliğ edən, həmçinin karantin günlərində polis əməkdaşlarına tabisizlik göstərməsini özündə əks etdirən videolar hazırlayaraq müxtəlif sosial şəbəkələrdə yaydığı da məlum olub. Elnur Abbasovun hazırladığı videolarda gəncləri və yetkinlik yaşına çatmayanları cinayətkarlığa sövq edən motivlərin olduğu da müəyyən edilib. Saxlanılan şəxs istintaqa ifadəsində bütün qanuna zidd hərəkətlərindən səmimi peşman olduğunu bildirib. Qeyd edilən hallarla bağlı Elnur Abbasov barəsində Baş İdarənin İstintaq və Təhqiqat İdarəsində Cinayət Məcəlləsinin bir neçə maddəsi ilə cinayət işi başlanılıb. Silsilə cinayət əməllərini törətməkdə şübhəli bilinən Elnur Abbasov tutularaq istintaqa cəlb olunub. Onun barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.